fotoları National Geographic, Time Photo kimi tanınmış mətbuat orqanlarının üz qabıqlarını bəzəyən Rezə Deqati müasir dövrün ən yaxşı fotoreportyorlarından biridir. 1 milyondan çox fotonun müəllifi olan Rezə Deqati Azərbaycanın başına gələn faciələri də fotolentin yaddaşına həkk edib. '90-cı illər Qarabağ müharibəsi dövründə döyüş gedən bölgələrdə Şuşa, Zəngilan və Cəbrayılda baş verən hadisələri, eləcə də Azərbaycan həqiqətlərini obyektivin gözü ilə dünya ictimaiyyətinin diqqətinə çatdırıb. Rezə Deqati 2020-ci il 27 sentyabrdan başlayan Qarabağ müharibəsini işıqlandırmaq üçün də Azərbaycana gəlib. Mən 3 həftədir buradayım və Zəngilan tərəfində olmuşam, Cəbrayıldə olmuşam. Füzulu'da olmuşam və Ağdam tərəfində olmuşam və indi də Şuşaya gedirəm. Müzəffər ordumuzun işğaldan azad etdiyi ərazilərdə olan fotoreportyor 90-cı illərdə şahidi olduğu Qarabağ döyüşləri və bugünkü vəziyyət haqqında da fikirlərini bildirdi. 92-ci gəlmişdim bura, 12 il idi ki, mən müharibə çəkirdim dünyanın hər yerində, tanıyırdım bəzi bu. Amma görürdüm bizim uşaqlar əsən eləsi var idi ki, bilmirdi nə cür tutsun o tüfəngini belə. Heç başarmırdılar ki, nə edəsin. Amma o tərəfdən güclü görürdüm. Bu neçə həftə ki, mən burada gördüm, elə bil ki, dünya dəyişildi. Yəni, bu dəfə bizim ordu idi, bu Azərbaycan ordusu idi ki, güclü, planına, ərzadı yaxşı qabağa gedirdi, özü də qəşər planla gedirdi. Onlar kimin burada dinc insanlara vurmayırdı. Rezə Deqati Tərtər bölgəsində mülki yaşayış obyektlərinə hücum zamanı istifadə olunan fosfor tərkibli bombaların partlayış anını da fotolarına həkk edib. Fotojurnalist dinc əhaliyə raketlərdən amansızca atəş açan ermənilərin Bərdədə törətdikləri cinayətləri də işıqlandırıb. Rezə Deqati 3 həftə ərzində səfər etdiyi bölgələrimizdə şahidi olduğu erməni vandallığından da danışdı. Elə vandalizm görürəm ki, başqa müharibələrdə belə görməmişdi. Bunlar müharibə qutarandan sonra, o kətlərə gələndən sonra evləri dağıtmağı, məcidləri dağıtmağı, məcidlərin içində donuz saxlamağı, mədəniyyət nifrəti ilə bu işləri görüblər və onu istəyirəm dünya baxsın. UNESCO-a mən istərdim ki, gəlsin bura UNESCO-nun adamları və bunları təmizləməmək lazımdır. Əvvəlcələr bunlar gözəl bir fotosu çəkilə, filmi çəkilə, UNESCO-dan başqa yerlərdən insanlar gəlsin bunları baxsın. Ondan sonra gödün təmizliyini edin. Bu çox mühimdir. Şuşada son çay fotosunun müəllifi Rezə Deqati 28 ildən sonra yenidən Şuşaya ilk çayın fotosunu çəkməyə yollanır. Xavər Zahirova, Mədəniyyət Xəbərləri.